onu maraqlı eləyən insanlardır. Onların sevinci, varlığı, xoşbəxtliyi, gülüşü. Həyatı sağlam yaşamaq hər kəsin haqqıdır. Möcüzələrə inanın, cəsarətlə addımlayın. Xoşbəxtliyin ardınca qaçın. Ən əsası isə sağlam yaşayın. Sağlamlıqla bağlı bilmədiklərinizi bizimlə öyrənin. Həftə içi 5 gün ictimai kanalda biz sizinləyik. Salam, xoş gördük dəyərli izləyicilərimiz. Sağlam yaşamağa xoş gəldiniz. Bugün də söhbətimiz 1 saat boyunca davam olunacaq və çox maraqlı qonaqlarım və maraqlı mövzularımız var. İki hissədən ibarət olacaq bugünkü proqramımızda. Hər halda bir az səbir etsəz, əlbəttə ki, anonslarından xəbərdar olacaqsınız ki, biz bugün yaxın 1 saat ərzində nələrdən danışacaq və proqramımızın qonaqları kim olacaq. Sağlam yaşamaq istəyiriksə, ilk növbədə özümüzdən başlamalıyıq. Günə yaxşı, pozitiv başlamalıyıq təbii ki və bunda özümüz özümüzə yardımcı olmalıyıq. Düşünürəm ki, burada motivasiya hər zaman ilk yardım olunan bir məsələlərdən biridir. Çünki günümüzü, səhərimizi xoş əhval ruhiyyə ilə açmağımız üçün ilk növbədə düşüncələrimizi, şüuraltımızı təmizləməliyik. Əslində, bu da bir qüvvədir, bu da bir gücdür, bunu da idarə edə bilərik. Yetər ki, istəyimiz olsun. Və hər bir kəs fərdi olaraq bu məsələyə yanaşa bilər. Kimsi gözəl bir musiqi ilə səhəri aça bilər, kimsi gözəl bir günəşin şüasına baxaraq təbəssüm etsə belə bu da kifayət eləyəcək. Kimsə kitabda müəyyən xoş misraları oxuyaraq və yaxud da ki, şeiri oxuyaraq düşünürəm ki, özünü motivasiya edərək günə hazırlaya bilər. Şəxsən, mən dünəndən etibarən artıq bir kitabı əldə etdim və onu oxuyaraq həqiqətən də öz fikirlərimi sanki dəyişməyə başlayıram və bugün artıq çox pozitiv şəkildə sizin görüşünüzə gəldim. Xoş gəldiniz. Belə, proqramımız canlıdır, bizim önsət qura bilərsiniz. 404-11-79 əlaqə nömrəmiz. Gəlin görək, biz bugün nələrdən danışacaq, proqramımızın qonaqları kim olacaq? Sağlam yaşamağın bu dəfəki qonağı Real Hospitaldan dəvətli uroloq cərrah Damirlan Əzizov olacaq. Böyrək daşı xəstəliyi, onun yaranma səbəbləri, əlamətləri, diaqnostikası və müasir cərrahi əməliyyatları haqqında məlumat verəcəyik. Sağlam yaşamağın bu dəfəki qonağı Caspian International Hospitaldan dəvətli həkim-ginekoloq Rəşad Sultan olacaq. Bu dəfəki verilişimizdə uşaqlıq boynu xərçəngi və ondan qorunma yolları haqqında danışmaq istərdim. Həftə içi 5 gün ictimai kanalda biz sizinləyik. Belə dəyərli izləyicilərimiz, artıq mövzumuz bəlli oldu. Bugün iki hissədən ibarət olacaq proqramımız. Proqramımızın ilk yarım saatında biz böyrək daşlarından danışacaq və düşünürəm ki, bu da çox aktual məsələlərdən biridir. Çünki dünyada hər 10 nəfərdən bir məhz böyrək daşlarından, ümumiyyətlə orada yaranmış qumlardan əzab çəkir. İkinci hissədə isə dəyərli Rəşad doktor bizimlə bərabər olacaq. Odur ki, dəyərli xanımlarımız, diqqətiniz bizdə olsun. Yenə də söyləyirəm, suallarınız olarsa bizimlə əlaqə saxlaya bilərsiniz. Artıq qonağımız burdadır, onu təqdim etmək istəyirəm. Yüksək ixtisaslı, ali dərəcəli mütəxəssis cərrah, uroloq, androloq Tamirlan Əzizov. Gəlin, xoş gəldiniz. Necəsiz Tamirlan doktor? Çox sağ olun, təşəkkür edirəm. Buyurun, zəhmət olmasa, əyləşin, yerinizi rahatlayın. İndicə bərabər izlədik anonslarımızı. Biz bugün böyrək daşlarından danışacağıq. Biraz öncə bir məlumatı söylədim ki, dünyada hər 10 nəfərdən biri bu problemlə üzləşir. Bu nə qədər doğrudur? Tamamilə doğru bir məlumatdır. Günümüzdə böyrək daşı xəstəliyi ümumiyyətlə dünyada geniş yayılmış xəstəliklər sırasına daxildir. Etdiyimiz cərrahi əməliyyatların 30-40% böyrək daşı əməliyyatlarının payına düşür. Böyrək daşı xəstəliyinin yayılmasına görə endemik ölkələr var. Təəssüflər olsun ki, bizim ölkəmizdə həmin endemik ölkələr sırasına daxildir. Əlbəttə ki, bu da insanlarımızın həyat tərzi, yaşam tərzi ilə və bizim ölkəmizdə iqlimin nisbətən isti üstünlük təşkil etməsi ilə əlaqədərdir. Böyrək daşı xəstəliyinin yaranma səbəbləri müxtəlifdir. Yəni, biz böyrək daşı xəstəliyinə polietiyoloji bir xəstəlik deyirik. Ümumiyyətlə, böyrəklər insan orqanizminin önəmli orqanları sırasına daxildir. Təsəvvür edin ki, ürəyin bir dəqiqədə qovduğu 5-6 litr qanın 1,2 litri böyrəklərdən keçir. Böyrəklərdən bir gün ərzində
1800 litr qan keçir ki, bunun nəticəsində 1,5, 1,8 litr sidik xaric olunur orqanizmdən. Bunları deməkdə məqsədim ondan ibarətdir ki, yəni Allah bizləri bu qədər mükəmməl yaratmışkən, böyrəklərimizi böyrəyin hər hansı bir xəstəliyinə, eyni zamanda böyrək daşı xəstəliyinə qurban verməyək. Böyrək daşı xəstəliyinin yaranmasında böyük rol oynayır irsi, genetik faktor. Gündəlik praktikamızda bizə müraciət edən xəstələrdən biz görürük ki, onların ailəsində daha bir və bir neçə nəfərdə böyrək daşı problemi var. İkinci yerdə, yəni səbəblər arasında metabolik pozuntular. Təbii ki, böyrək daşları müxtəlifdir. Oksalat daşları var, urat daşları, sistin, xolesterin, mərcanvari daşlar və s. daşlar qeyd olunur. Və orqanizmdə maddələr mübadiləsinin pozulması zamanı fermentlərin çatışmazlığından asılı olaraq bu növ daşların hər hansısa birinin yaranması müşahidə olunur. Ölkəmizdə isti iqlimin üstünlük təşkil etməsi, əlbəttə ki, havalar isti olduğu zaman insanlar qəbul etdikləri mayeni sidik vasitəsilə deyil, daha çox tər vasitəsilə, tənəffüs vasitəsilə xaric edirlər. Çox təəssüf ki, su içmək kimi alışqanlığımız da yoxdur. Bizim insanlarımız adətən su içmək, yəni alışqanlığı yoxdur. Onu çayla əvəz eləyirik. Bəzən biz müraciət edən xəstələrə çox maye qəbul et dediyimiz zaman onlar bizə, doktor, biz zatən çay çox içirik deyirlər. Amma qara çayın özü daş yaratmaq qabiliyyətinə malikdir. Biz çox maye qəbul edin dediyimiz zaman suyu, sırf adi təmiz sudan söhbət gedir. Təmiz suyu nəzərdə tuturuq. Əlbəttə ki, əgər bir insan daş yaratmağa meyillidirsə və yaxud da ki, ailədə bir və daha çox nəfərdə daş yaratmaq qabiliyyəti varsa, meyillidirsə, bu insanların gün ərzində 2 litr, 2 litr yarım su həyatının bir parçası olmalıdır. Gün ərzində bol maye qəbul etməlidirlər. Tam əminliklə deyə bilərəm ki, gün ərzində 2 litr sidik xaric edən bir insanda demək olar ki, daş yaranma ehtimalı yoxdur. 2 litr sidik xaric etmək üçün təxminən 2 litr yarım, 3 litr maye qəbul etmək lazımdır. Duz çox qəbul etmə daş yaranmaya səbəb ola bilər. Eyni zamanda iltihabı proseslərin olması böyrəkdə daş yaranmaya yol açır və böyrək anomaliyaları. Urologiyada belə bir böyrək anomaliyası deyirik, nalvari böyrək. İnsan orqanizmində yerləşən böyrəklər aşağı qütblərindən bir-birinə birləşərək sanki bir nal formasını alır. Nalvari böyrəkdə sidik durğunluğu baş verdiyi üçün əlbəttə ki, sidiyin göllənməsi olan yerdə çöküntü olacaqdır və orada kristalların bir-biri ilə birləşməsi, görüşməsi ehtimalı daha çox olduğu üçün bu xəstələrin daha çox daş yaranma ehtimalı var. Az hərəkət edən insanlarda, daha çox yataq xəstələrində, qeyd etdiyimiz kimi prostat vəzinin böyüməsi olan xəstələrdə, yəni bu xəstələrdə əgər sidik böyrəkdə, sidik kanallarında, sidik yollarında, sidik kisəsində, sidiyin ləngiməsi, göllənməsi baş verirsə, bu xəstələrdə çöküntü olacaq, kristalların bir-birinə birləşməsi nəticəsində daş yaranacaqdır. Bəli. Böyrək daşı xəstəlikləri günümüzdə çox geniş yayılmış uroloji, androloji, yəni problemlər sırasına daxildir. Hər halda böyrəklərimizdə daş varsa, təbii ki, ilkin növbədə uroloqa müraciət etməliyik və biraz öncə dəyərli həkimimiz söylədi ki, biz endemik zonada yaşadığımız üçün iqlimimiz, irsi olaraq ötürülən müəyyən xəstəliklər, maddələr mübadiləsinin pozulması, qida faktoru, sunun yetərincə qəbul olmasının nəticəsində əlbəttə ki, bu problemlə üzləşə bilərik. İndi daha çox xanımlar mı bu problemlə daha çox üzləşir, kişilər mi onu söyləyə bilmərəm, amma istənilən halda bu problem bizdə çox təəssüf ki, var. Amma bunun qarşısını necə ala bilərik və ən əsası hər zaman söylürük ki, hər hansı bir problem varsınız, vaxtında aşkar etmək lazımdır. Və düşünürəm ki, böyrəklə bağlı olan problemlər hər halda sinsi getmir, eləmi? Hər halda bir biruzə verir. Onun hansı bir simptomları olur, kəskin, şiddətli ağrılar mı olur, bu ağrılar hansı nahələrdə olur? Biraz bizə yardımcı olsanız. Böyrək daşı xəstəliyi, yəni sidik daşı xəstəliyi zamanı daşlar həm böyrəkdə, sidik axarlarında, sidik kisəsində və sidik kanalında ola bilər. Əlbəttə ki, bu xəstəlik zamanı xəstəliyin əlamətləri daşın lokalizasiyasından, yerləşdiyi yerdən və onun ölçülərindən asılıdır. Böyrək daxilində yerləşən xırda ölçülü daşlar
təxminən 0,5 santı, 0,6 santı daşlar xəstəni narahat etməz. Heç bir klinik əlamət verməz. Və həddindən böyük daşlar xəstəni narahat etməz. Çünki böyrək daxilində olan daşlar nə qədər ki, hərəkət etmir, böyrək daxilində qalıb, bu daşlara biz el arasında lal daşlar deyirik. Bunlar, yəni xəstəyə klinik olaraq ağrılar verməz. Daş o zaman xəstəyə ağrı verir ki, böyrəyi tərk edərək sidik kanalına düşür, sidik axarlarına düşür və böyrəyin qarşısını kəsir. Madam ki, belə biz bu prosesdən danışırıq, bizim arxada bir maketimiz var, onu mən sizə təqdim edeyim, istəyirsiniz elə onun üzərində danışaq, daha maraqlı olsun. Dəyərli izləyicilərimiz, biz bugün böyrək daşlarından danışırıq. Mən elə gəlir ki, çox, mövzumuz çox aktualdır, çünki hər birimiz vaxt daşırı. Sırf böyrəyimizdə bağlı problemimiz olmasa belə, böyrək nahiyəsində bir ağrımız olur. Bu istiqamət normaldırmı bizim sizə? Buyurun, sizə bir qələm də verəcəm. Əgər rahatsa, belə izah eləyə bilərik. Bu böyrəyin artıq... Göründüyü kimi böyrəyi biz iki qismə bölsək, bunun ətli və yaxud da... Gəl, mənim yaxınlığıma ki, siz kameranın qarşısını kəsmək. Yəni, böyrəyin ətli dediyimiz hissəsi var, hansı ki, sidiyin süzülməsində böyük rol oynayır. Böyrək içərisində kasalardır, böyrəyin kasaları və böyrəyin ləyən sistemi böyrəkdən başlayır, sidi yaxarı. Böyrəyin kasasında yerləşən daşlar, xırda daşlar və yaxud da ki, böyrək ləyənində olan böyük ölçülü daşlar nə zamana qədər ki, yəni onlar böyrək içərisində hərəkət etmir, yerini dəyişmir, xəstəyə heç bir ağrı verməz. Lal daşlar kimi. Bəli, el arasında bəli, xəstələr ona lal daş deyilir. Amma bu daş olmayana qədər, hər halda ilk növbədə qum kimi yaranır, daha sonra kristallaşır, daha sonra daşa çevrilir. Bax, ilkin mərhələdə onun hər hansı bir simptomları olurmu ki, biz bilək və vaxtında onun qarşısını alaq? Ümumiyyətlə, biz xəstələrə həmişə belə bir tövsiyə veririk ki, ailədə daş problemi olmasa belə, olmasa belə hər bir kəs ildə bir dəfə ən azı uroloji bir müayinədən keçməlidir. Bir ultrasəs müayinəsi eləsə kifayətdir. Bir balaca bir sorğu keçirdim də bizim dəyərli operatorlarımızda. Olub aranızda gedib böyrələrini yoxlamısınız? Yox. Şikayətiniz var? Aha, yoxdur, heç olmasın. Amma yenə də, bax, gördüyünüz kimi, ildə bircə dəfə də olsa, yəni ailəmizdə bu problemi daşıyan insanlar yoxsa belə, ən azı ultrasəs müayinəsindən keçməyin. Daşlar böyrək kasalarını və yaxud da ki, ləyən sistemini tərk eləyib sidik axarına düşdüyü zaman əlamətlər verməyə başlayır. Əlbəttə ki... Amma sidik axarda düşməyə də bilər, bəli, eləmi? Bəli, düşməyə də bilər. Sidik axarına daş hərəkət eləyib düşdüyü zaman böyrək bir saniyə belə yaranmadan, dayanmadan sidik yaradır. Təxminən bir dəqiqədə 1 mililitr sidik yaradır. Bu daşı qovmaq üçün mü? Yox, ümumiyyətlə normal vəziyyətdə. Böyrək bu yaratdığı sidiyi xaric etməlidir. Əgər daş böyrəyin içərisindən böyrəyi tərk eləyib, sidik axarına düşürsə, böyrəyin qarşısını kəsirsə, əlbəttə ki, böyrəyin yaratdığı sidik böyrək daxilində qalacaq. Böyrək daxilində qalan sidik böyrəyin genişlənməsinə, hidronefroz dediyimiz bir patoloji halın yaranmasına səbəb olur. Böyrək genişlənməsi zamanı böyrəyin üzərində olan zarın, kapsulun gərilməsi zamanı xəstələrdə ağrının, böyrək sancısının olması müşahidə olunur. Böyrək sancısı çox kəskin bir ağrıdır. Hətta xanım pasiyentlər bunu doğum sancısı ilə belə bərabərləşdirirlər. Hətta belə şiddətli ağrılar olur. Bu qədər şiddətli ağrılar olur. Təqribən yəni bizim bu böyrək nahiyəmizdə mi ağrılar olur? Bəli, bəli. Və onu qeyd etmək istərdim ki, daş sidik kanalı boyunca hərəkət edib, sidik kanalının alt qisminə gəlsə belə, yenə ağrı böyrək nahiyəsində hiss olunacaqdır. Çünki daşlar sidik kanalının yuxarı qütbündə, orta üçdə birində və yaxud da ki, aşağı ucunda olsa belə, sidiyin böyrəkdə ləngiməsinə görə biz ağrını daha çox böyrək nahiyəsində hiss eləyəcəyik. Təmirlan doktor, bunun fonunda qızdırmanın yüksəlməsi? Bəli, növbəti xəstələrin şikayəti olur, sidikdə qanın olması, hematuriya olur. Biz onu xəstələrə izah etmək üçün deyirik, yəni sidiyin rənginin ət suyu rəngində olması müşahidə olunur. Xəstələrdə əlbəttə ki, irəliləyən mərhələdə pielonefrit, yəni böyrəyin iltihabı xəstəliyi, qızdırma ola bilər, piuriya, yəni sidikdə iltihabı əlamətlərinin olması, anuriya ola bilər. Bəzən xəstələr bizə müraciət edirlər vahid böyrəklə, yəni tək böyrək xəstələrdir. Böyrək daxilindən daş çıxıb kanala düşür, böyrəkdən sidik xaric ola bilmir. Anuriya, yəni bu xəstələrdə sidik müşahidə olunmur, sidiyin xaric olunması müşahidə olunmur. Və təbii ki, böyrək daşı olan xəstələr daimi olaraq, yəni mütəmadi vaxtlarda spontan olaraq böyrək daşları xaric edirlər.
Təşəkkürümü bildirirəm. Dəyərli izləyicilərimiz, biz bugün böyrək daşlarından danışırıq və irəliyən dəqiqələrdə əlbəttə ki, əməliyyatlardan da danışırıq. Amma Təmir Olan doktorun bugünlərdə bizim dəyərli əmkarlarımız iş yerində onun görüntülərini sizə təqdim etmək istəyirəm. Daha doğrusu, sürətimiz var, onu izləyək. Daha sonra isə söhbətimizi davam etdirəcəyik. Buyurun. Androloq Təmirlan Əzizovun əməliyyat zamanı əldə etdiyimiz görüntüləri sizə təqdim etdik, dəyərli izləyicilərimiz. Əgər bu dəqiqədən etibarən bizi izləyirsinizsə, xoş gəldiniz sağlam yaşamağa. Biz bugün proqramın ilk yarım saatında məhz böyrəklərdən danışırıq. Böyrəklərdə əmələ gəlmiş daşlardan, onun qarşısını necə ala bilərik, təbii ki, irəliyən dəqiqələrdə ondan da danışacağıq. Amma verilişin əvvəlində söylədi ki, əlbəttə ki, irsi faktor burada çox önəmlidir. Burada iqlimin də əlbəttə ki, təsiri var, qidamızın sağlam həyat tərzini nə qədər doğru düzgün sürürük, bunun da yəni əlbəttə ki, təsiri var. Zərərli, belə deyək də, vərdişlərdən təbii ki, üz döndərmək lazımdır və yetərincə bolluca su içmək lazımdır. Bu arada hər halda simptomlar olur istənilən halda. Əgər böyrəyimizdə daş varsa, iltihabi proses varsa, bu istər qızdırma şəklində ola bilər, istər ağrı şəklində ola bilər. İstənilən halda əlbəttə ki, uroloqa gedib müraciət etmək lazımdır. Amma bayaq dəyərli Təmirlan doktor onu da qeyd etdi ki, əgər şikayətiniz yoxdursa belə, İldə bircə dəfə də olsa ultrasəs müayinəsindən keçməyimiz şərtdir ki, ən azı bilək ki, daxili orqanlarımızdakı vəziyyət necədir. Suallarınız olarsa bizə zəng eləyə bilərsiniz. Biraz da diaqnostikasından danışaq. Əlbəttə ki, xəstələr bizə müraciət etdiyi zaman ilkin olaraq biz xəstələrlə söhbət edib ətraflı anamnez topluyuruq. Bundan sonra ən sadə müayinə üsullarından hesab etdiyimiz ultrasəs müayinəsi, eyni zamanda sidik və qan analizi nəticələrinin həkim tərəfindən dəyərləndirilməsi və ümumi uroqram dediyimiz bir rentgen şəkil çəkirik xəstələrdə. Əlbəttə ki, bu müayinələr bizə geniş informasiya, geniş məlumatı verməsə də ümumi məlumatlar əldə etməyimizə kömək edir. Bu analizlərin nəticəsi həkim tərəfindən dəyərləndirildikdən sonra xəstədən daha dərin müayinələr, məsələn, kompüter tomoqrafiya istənilə bilər. Daşın lokalizasiyasını, ölçüsünü, yerini, yəni dəqiq təyin etmək üçün. Xəstələr bizə müraciət edəndə, əlbəttə ki, biz onlarla ilkin söhbət edirik və onları bizə müraciət etməsinin əsas səbəbi böyrək sancılarıdır, böyrək ağrılarıdır. Və bu müayinələrdən keçirdikdən sonra biz baxırıq, digər dərin müayinələrə ehtiyac var, yoxsa yoxdur. Bəzən ola bilər ki, daş məsələn, rentgen pozitiv və rentgen negativ daşlar deyirik. Yəni, rentgen pozitiv daşlar, məsələn, kalsium karbonat, kalsium oksalat, kalsium fosfat daşları rentgendə görünür. Yəni, biz bir rentgen şəkili çəkməklə, bir film çəkməklə daşın yerini, ölçüsünü müəyyən edə bilirik. Bəzən olur ki, rentgen negativ daşlar olur. Yəni, onlar görünməyən daşlar olur. Çəkdiyimiz rentgendə görünməyən daşlar olursa, onda daha dərin müayinələrdən, məsələn, ekskrator uroqrafiya dediyimiz müayinəyə xəstəni göndəririk. Həmin müayinə vasitəsilə həm daşın yerini, ölçülərini, eyni zamanda böyrək funksiyasını qiymətləndiririk. Belə, biz böyrək daşlarından danışırıq və bir çox insanlar hər halda Türkiyə çayı yolları ilə də müalicə olunmağa daha çox üstünlük verirlər. Hər halda yəqin ki, tam şiddətli ağrılar olmadığı təqdirdə müəyyən otlardan istifadə edirlər. Ümumiyyətlə, sizin fikriniz necədir? Bu nə qədər doğrudur, düzgündür? Xırda daşları, böyrək daxilində yerləşən xırda daşları və yaxud da ki, böyrəyi tərk edib sidik axarına düşən daşları hər hansı otlarla yəni salmaq və yaxud da ki, xüsusən urat daşlarını
əritmək mümkündür. Xırda daşları. Məsəl üçün cəfəri ola bilər, gicitkən ola bilər, qara gilə ola bilər. Bəli, bəli. Lakin, məsələn, 2 santı daş, 2 santı yarım daşı hansısa bitki qəbul edərək əritdiyim və yaxud da ki, o daş artıq məndə yoxdur deyə belə bir şey yoxdur. Yəni, biz bildiyiniz kimi uzun illər təhsil almışıq, istər ölkə daxilində, ölkə xaricində müxtəlif toplantılar, kurslar. Yəni, bu illər ərzində bizə türkəçarə deyilən bir fən keçirilməyib. Yəni, belə bir şey yoxdur. Belə məsləhət veririk xəstələrə, profilaktik tib deyilən bir şey var. Sağlam qidalanma deyilən bir şey var. Məsələn, qırmızı ətdən az istifadə etmək, qızardılmış ətdən az istifadə etmək, bəli, gün ərzində bol maye qəbul etmək, hərəkətdə olmaq, yəni bu şəkildə və yaxud da ki, qidalanma rejiminə düzgün əməl etmək, yəni bu şəkildə sağlam qidalanmaq lazımdır. Fatma xanım, hər vaxtınız xeyir olsun, xoş gəldiniz proqramımıza. Çox sağ olun, çox sağ olun xanım. Buyurun, sualınızı səsləndirin. Həkimimizi də salamlayıram. Bir sualım var, məndə böyrəkdə problem var, amma hara gedirəm, həmişə deyilir ki, anadan gəlmədi. Buna baxmayaraq, anadan gəlmə olmağına baxmayaraq, məndə ağırlar olur, möhkəm ağırlar olur. Bəzən elə olur ki, belə vaxt olur ki, elə bil ki, mənə yuxarıdan güc gəlir. Gedirəm ayaq yoluna, heç bir damcı olur, olmur. Belə ağırlar olur məndə. İndi elə vaxt olur, indi bax, hal-hazırda dünən gedmişəm aparata. Hidronefroz diaqnozu olub Fatma xanımda. Təşəkkürümü bildirirəm, çox sağ olun zənginizə görə. Amma hər halda anadan gəlmə bir problem varsa, onlar hər zaman daim həkim nəzarəti altında olmalıdır. Adətən hidronefroz anadan gəlmə yəni olur. Hidronefroz varsa, bu uşaq yaşlarında özünü biruzə verməlidir. Adətən uşaq yaşlarında, yəni sidik axarında bir daralma olarsa, yəni hidronefroz sidiyin böyrəkdə qalması və böyrəyin genişlənməsi deməkdir. Uşaq yaşlarında bu problemi aradan qaldırmaq mümkündür. Əgər xanımda nisbətən gec yaşda, gec mərhələdə bu özünü biruzə veribsə, demək ki, böyrəkdən çıxan kanalda, böyrəkdən çıxan sidik axarında hansısa bir qismində ya xaricdən sıxılma, ya axarın daralması, ya bir daşı, yəni orada obstruksiya yaradan bir səbəb var. Xanım ətraflı müayinə olunmalıdır. Bu böyrəyin qarşısını kəsən problem nədir? Daş mı kəsir, kanalda mı bir daralma var? Yəni ətraflı müayinə olunub, yəni onun səbəbi aradan götürülməlidir. Təşəkkürümü bildirirəm. Daha ətraflı məlumatı əldə etmək istəsəz, yəqin ki, həkimin özünə əlaqə saxlasaq daha məqsədə uyğun olar. Çünki şifahi olaraq müəyyən bir simptomları söyləyib də onun konkret olaraq diaqnoza qoymaq biraz qeyri-mümkündür. Hətta qeyri-etikdir mənə elə gəlir. Biz bugün böyrək daşlarından danışırıq və bayaq da qeyd etdik ki, istənilən halda hər birimiz bu problemlə üzləşə bilərik, amma yetərincə zamanda aşkar edib də bunun qarşısını almaq mümkündür. Çünki daş olmayana qədər hər halda müəyyən bir zaman tələb olunur ki, həmin bu qum kristala çevirsin, kristaldan da və daşa. Və bu vaxt da ki, söylədiniz ki, əslində bu daşların növləri də fərqlidir. Sadəcə olaraq, əməliyyatdan öncə onun növlərini aşkar etmək mümkündür mü? Yoxsa sırf daşı çıxartdıqdan sonra, analiz etdikdən sonra yəqin ki, bəzən olur ki, əməliyyatdan sonra xəstələr bizdən soruşur, yəni biz nə etməliyik? Əlbəttə ki, daşın analiz aparılmalıdır. Bu, hansı növ daşdır? Urat daşdır, oksalatdır, fosfatdır və yoxsa digər növ daşlardır. Bu daşların analizinin nəticəsinə əsasən növbəti mərhələdə xəstəyə hansı qidaları istifadə etmək olar, hansı qidaları... Yəni, bunu əməliyyatdan sonra mı bəlli olur, yoxsa əməliyyat etmədən araşdırmaq olar ki, hansı daşı daşıyır? Biz öncə xəstə ilə söhbət edirik. Əgər xəstə daimi olaraq daş salan xəstədirsə, xəstədə spontan, öz-özünə daş salmalar müşahidə olunursa, biz xəstəyə deyirik, əgər mümkündürsə, bizim üçün bir daş gətirin. Aha, əlbəttə ki, onlar... Yəni, sidiyə getdiyim daşımı görmədim, yəni bu şəkildə yox. Bizə bir daş gətirsin xəstə, həmin daşı analizə göndəririk, onun nəticəsini əsasən xəstəyə, yəni pəristə təyin olunur. Və bundan da əlavə yenə xəstəyə məsləhət veririk, gün ərzində bol maye qəbul etməlidir. Uşaqlarda isə məsləhətimiz ondan ibarətdir ki, bu müasir fast food yeməklərindən imtina və eyni zamanda uşaqlarda daş yaranmanın səbəbləri arasında böyük rol oynayır. Qazılı, rəngli suların istifadə olunması. Bəli, bu qazılı, rəngli sulardan uşaqları çəkindirmək, adi suların içməyə, yəni alışqanlıq yaratmaq lazımdır uşaqlarda. Doğrudur. Və düşünürəm ki, bunu ki biz ən azı qarşısını ala bilərik və valideynlərdən rica eləyəcəm ki, artıq bax bu qazlı, rəngli
zərərli içkilərdən ümumiyyətlə uzaq duraq. Çünki sağlam yaşamaq istəyiriksə, ilk növbədə elə ailəmizdən başlamalıyıq. Daşın daşıyıcısı hər halda bilir bu şiddətli ağrılar nə deməkdir, bu diskomfort necə olur və hər halda düşünürəm ki, əməliyyat olunmaqdansa, illərlə müalicə olunmaqdansa, əvvəlcədən bunun qarşısını almaq mümkündür. Bu sağlam həyat tərzidir, ən azı fiziki hərəkətləri bərpa etməlisiniz, bolluca su içməlisiniz, lifli qidalarla qidalanmalısınız. Və bir sözlə sağlam həyatı yaşamalıyıq. Əlbəttə ki, evdə birincili üzvü tutaq ki, qohumlarımızda bu kimi problemlər varsa, biz artıq risk faktoru daşıyırıq. Bayaq da söylədik, iqlim, qida, pasiv həyat tərzi bütün bunlar təkan verə bilər ki, bizim böyrəyimizdə bu kimi problemlər olsun. Amma əlbəttə ki, aşkar etdikdən sonra da həmən biz gedib əməliyyat olunmamalıyıq, elə deyilmi? Hər halda bunun bir müalicə taktikası var. Bəli, Əlbəttə ki, müalicə taktikası böyrək daşlarında sidik axarı və sidik kisəsi daşlarının hər birində fərqlidir. Müalicəni iki yerə ayırsaq, konservativ, yəni dərman müalicəsi və cərrahi müalicə. Böyrək daxilində yerləşən təxminən 0,5, 0,6 santı daşları və yaxud da sidik axarında yerləşən 5-6 milli daşları, yəni müalicə ilə, dərman müalicəsi ilə salmağa cəhd göstərmək lazımdır. Sidik axarında olan daşların ölçüsü, əgər 5 milliyə qədərdirsə, onun dərmanla düşmə ehtimalı 75%-dir. Yəni, dərmanla cəhd göstərmək olar. Lakin 2 həftə müddətində, əgər 2 həftə müddətində həmin daş yerini dəyişmirsə, sidik axarında qalırsa, o zaman cərrahi əməliyyata üstünlük vermək lazımdır. Sidik axarında olan daşın ölçüsü 7-8 millimetr ölçüyə qədərdirsə, bu daşın dərmanla düşmə ehtimalı 50%-dir. Daşın ölçüsü 1 santimetrin üzərindədirsə, bu daşın düşmə ehtimalı 15%-dir. Yəni, düşür, xəstələrdə müşahidə edirik, amma nadir olan bir hadisədir. Böyrək daxilində yerləşən daşlar 1 santimetrə qədər, 1,2 santimetrə qədərdirsə, distansiyon, zərbə dalğalı litotripsiya dediyimiz xaricdən şua verməklə daşları xaric etmək mümkündür. 2 santimetrin üzərində olan daşlarda İki variantımız var. Ya açıq əməliyyat, artıq açıq əməliyyat istifadə olunmur. Demək olar ki, biz açıq əməliyyatdan istifadə etmirik. Bu xəstə üçün böyük travmadır. Ən müasir üsul olan perkutan nefralitotomiya dediyimiz əməliyyat. Bel nahiyəsindən təxminən qələmə oxşayan, qələm diametrində olan 1 cm çapında kəsik yaparmaqla daşları, lazeri həmin kəsdiyimiz 1 santı dəlikdən göndərib, daşları parçalayıb çıxarmaq mümkündür. Sidik axarında olan daşlar isə qapalı üsulla, heç bir kəsik, tikiş, qan olmadan qapalı üsulla təbii yollardan, sidik kanalından daxil olmaqla lazerdən qırmaq mümkündür. Nə gözəl, bu qədər qısa və lakonik. Biz bugün böyrək daşlarından danışdıq. Yüksək ixtisaslı, ali dərəcəli mütəxəssis, cərrah, uroloq, androloq Tamirlan Əzizov idi bugün bizimlə. Biz bugün böyrəyimizdə daşlardan danışdıq. Əlbəttə ki, hər hansı bir problem varsa, onun çözüm yolları da var. Yetər ki, doğru ünvana gedək və doğru həkimi seçək. Bu işdə də biz sizə yardımcı oluruq, dəyərli izləyicilərimiz. Tamirlan doktorla əlaqə saxlamaq istəsəniz, hər halda özünə düşünürəm ki, görürsünüz, daha məqsədə uyğun olar. Çünki daha ətraflı şikayətlərinizi söyləyə bilərsiniz. Qısaca olaraq, bugünlük bəlkə bir mesajınız olaraq izləyicilərimizə. Mən öncə sizə təşəkkür edirəm dəvət etdiyiniz üçün və əlbəttə ki, sizin insanlarımızın maariflənməsində rolunuz danılmazdır. Xəstələrimizə mən demək istəyirəm, hər zaman sağlamlıqlardan keşiyində qalsınlar. Bəzən xəstələr müraciət etdikləri zaman biz görürük, deyir, bu lal daşdır, neçə ildir saxlayır öz orqanizmində. Amma bu lal daşın problemləri çox pis olur. Doğru. Sonrakı mərhələdə. Ona görə vaxtında həkimə müraciət etmək lazımdır, sağlamlıqlarının keşiyində durmaq lazımdır. Çox təşəkkür edirəm, Tamirlan doktor. Bugünlük sizinlə vidalaşacağım, amma yenidən sizinlə görüşmək ümidi ilə hələlik sizə deyirəm. Proqramımız davam olunur, bir neçə saatdən sonra bərabərik.